Tanınmış jurnalist Türkan Məmmədlinin həyat yoldaşı iş adamı Orxan Məmmədlinin intiharı ilə bağlı bəzi məqamlar bəlli olub. Oxuazın əldə etdiyi məlumata görə Orxan Məmmədlinin borc səbəbindən intihar etdiyi iddia olunur. Belə ki, o intihar etməmişdən öncə məktub yazıb. Məktubda kimə nə qədər borcu olduğunu qeyd edib. Haqqınızı halal edin, mən bu dünyadan gedirəm. Ölümümdə heç kəsi günahlandırmayın, məktubda qeyd olunub. Əldə etdiyimiz məlumata görə son vaxtlar daha çox ofisdə vaxt keçirir, evə getmirmiş. Dünən heç bir işçisi işə getməyib. Orxan Məmmədli özünü ofisdə asıb. Qeyd edək ki, mərhum Orxan Məmmədli Su İstihlakçıları Birliyinin sədri Dövlətxan Məmmədovun oğludur. Mərhumun iki azyaşlı övladı var.